Ağcabır rayon İcra Hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Səsdəvə xəbər verir ki, bununla bağlı Prezident İlham Əliyev müvafiq sərəncam imzalayıb. Sərəncam əsasən Rüstəm Gülabboğlu Xəlilov Ağcabır rayon İcra Hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Dövlət başçısının digər sərəncamı ilə Səlyan rayon İcra Hakimiyyətinin başçısı təyin edilib. Xatırladaq ki, Rüstəm Xəlilov 2009-cu ilin dekabrında Ağcabır rayonunun icra başçısı təyin edilmişdi.